Nəyə görə dünyanın ilk neft ölkəsi? Fəxr etdiyimiz bir ölkə, fəxr etdiyimiz ki, neftimiz, qazımız var. Və bu bir əsr yarımda biz hələ də özümüzü neft məhsulları ilə təmin edə bilmirik. Bu necə yanaşma olub? Və onun məsuliyyəti o işə məsuliyyət daşıyan, o işə cavabdehlik daşıyan şəxslərdədir. Dəyərli izləyicilər, xoş gördük hər birinizi. Kanal 13-ün efirində Şamu Emindir. Qonağım isə Milli Cəbhə Partiyasının sədri deputat Qazi Nurullayevdir. Xəbər verildiyi kimi ölkədə benzinin çörəyin qiymətini qaldırılıb, bu isə insanlar arasında ciddi narazılığa səbəb olub. Sosial şəbəkədə insanlar bununla bağlı çox ciddi etirazlarını bildirirlər. Baxmayaraq ki, bundan öncə benzinin qiyməti, dizel yanacağının qiyməti, kommunal xidmətlərin qiyməti qalxmışdı, amma bəzi deputatlar indiki bahalaşmanı düzgün hesab edirlər. Bununla bağlı öz fikirlərini bildirirlər. Bu baxımdan maraqlıdır ki, deputat Razi Nurullayev nə düşünür? Razi bəy, son bahalaşma ilə bağlı sizin fikirlərinizi eşitmək istəyərdik. Bildiyimiz kimi, ayı 95 benzini 15 qəpik, ayı 98 benzini isə 30 qəpik qaldırılıb. 1 manat 60-dan 1.90-a qaldırılıb. Siz bu bahalaşmanı, qiymət artımını doğru hesab edirsinizmi? Təbii ki, mən bunu doğru hesab etmirəm. Edə də bilmərəm. Birincisi, hələ bu ilin yanvar ayında 92 benzini və dizel yanacağı, üçdə bir dəfə dizel yanacağı və 11%-də 92 yanacağının qiyməti qaldırılmışdır. Bu, Azərbaycanda xeyli bahalaşmaya səbəb oldu. İndi ikinci dəfə yenə də 95 və 98 markalı benzinlərə qiymət artırıldı və təbii ki, bu da bahalaşmaya səbəb oldu, olacaq. Hələ bundan sonraki mərhələdə də bir çox məhsulların da yavaş-yavaş qiyməti qalxacaq. Çünki indi bəzi sahibkarlar, bəzi mağazin sahibləri, digər xidmət müəssisələri qiymətləri qaldırmır ki, indi həssas zamandır. Amma üstündən 2 həftə, 3 həftə keçəndən sonra artıq bu ajiotaj aradan qalxandan sonra istədikləri qiyməti qoyacaqlar və bunun müqabilində həm də çörəyin qiyməti qalxıb. Və təbii ki, indi biz bilirik ki, Azərbaycan pandemiya dövründə yaşayan bir ölkədə dünya ölkələri kimi. İnsanlar bir il yarımdır ki, pandemiyanın əziyyətini çəkir, insanların pulları xeyli azalıb, insanların gəlirləri azalıb. Və bugün mən deyərdim ki, haradasa bizim 10 milyonluq xalqımızın 25-30%-i 250-300 manat civarında yaşamağa məhkumdur. Elə insanlar var, aylıq gəliri 100-150 manatdır. Və bütün bunların müqabilində həm də ki, insanların məişətində istifadə etdikləri xidmətlər, qaz, su və s. digər xidmətlərin də qiymətlərində artım müşahidə olundu. Və bütün bunların artması fonunda qiymətlərin də qalması insanların o kəsad cibinə daha da böyük zərbə vurmuş oldu və insanlar narazı qalır. İndi əslində, deyə bilərlər ki, əsaslandırılır. İndi siz dediniz ki, bəzi deputatlar buna haqq qazandırır. Mən inanmıram ki, çox təcrüblənərəm məyər. İndi mənə rast gəlməyib, amma əsaslandırırlarsa, mən bunu doğru saymıram. Çünki əsaslandıra bilərlər ki, nə ilə əsaslandırırlar? İndi mən də əsaslandıracağım. Amma buna haqq qazandırmaq doğru deyil. Heç cürdə mümkün ola bilməz. Bax, Azərbaycanın neft şirkəti Türkiyədə 6,3 milyarda Star zavodunu alıb, yəni onun modernizasiya olunmasına, təkmilləşdirilməsinə 6,3 milyard dollar vəsait yatırıb. Bu, aşağı-yuxarı bir 9-10 milyard Azərbaycan manatıdır. Azərbaycan büdcəsinin 40%-i deməkdir, illik büdcəsinin. Və bax, amma o neft şirkətinin, demək ki, orada o indi aylıq hesablamışdılar 500, 600, 700 milyon dollar gəlir gətirir. Amma qoy gətirsin indi bu Azərbaycan iqtisadiyyatına xeyirdir. Amma nəyə görə nəzərə alınmırdı ki, Azərbaycanda bax, bu cür problemlər yaşana bilər. Azərbaycan özünün öz daxilində ehtiyacı olan o ehtiyacı olan neft məhsullarını özü demək istehsal etsin. Zamanı ilə mən bilirəm ki, neft şirkətinin böyük bir layihəsi var idi və bilirsinizmi, büdcəsi 20 milyard dollara çatırdı ki, Azərbaycanda yeni neft qaz emalı zavodu tikilsin, onunla bağlı məhəl işlər görülürdü və 2020-ci ildə bu təhvil verilməli idi.
O layihəni uzatdılar, neynədilər və o qədər şişirtdilər ki, o layihə alınmadı. Çünki apardılar, təqdim elədilər yəqin ki, dövlətin başçısına ki, 20 milyar, 15 milyar. Baxdı ki, bu boyda pulu bura necə xərcləmək olar? Və o layihə işləmədi. 2014-cü ildə neftin qiymətləri düşdü. İndi Heydər Əliyev adına neft emalı zavodu var. O 2021-ci ildə bu il təhvil verilməli idi ki, Azərbaycanda 95-98 markalı benzin növləri də istehsal olunsun. Ona isə əvvəldən 2002 milyard deyirdilər, indi isə deyirlər 1,6, 1,7 milyard dollar xərclənəcək. Amma mən düşünürəm ki, 2,2 milyarddan daha çox vəsait xərclənəcək. Və bunun verilmə mexanizmi, təhvil verilmə mexanizmi 2025-ci ilə qədər çəkildi. İndi düşünürlər ki, 95 markalı bəlkə də 2023-cü ildə təhvil veriləcək və s. Axı, Azərbaycanda neft gəlirləri 20 il bundan qabaq gəlməyə başlayıb az qalır. İlk, bəs bu, bax, bütün bunları niyə nəzərə almırdılar ki, bugün də biz bu vəziyyətə qalaq. Onun üçün də bunun köklü əsaslandırması buradadır ki, nəyə görə bizim imkanlarımız zor olaq bu fəlakətləri nəzərə almamışıq və bugün də deyirik ki, dünya bazarında nefti qiyməti qalxdı, dünya bazarında o qiymət qalxdı və Azərbaycan xalqı da qiyməti qaldırmalıdır. Xa, dünya bazarında neft qiyməti qalxandı, öbür xalqlarda insanların əmək haqları da analoji olaraq artır, onların gəlirləri artır. Azərbaycanda isə insanların aylık gəlirlərinə əlavələr yoxdur. İnsanlar hələ 2023-cü ildə düşünürlər ki, Azərbaycanda orta əmək haqqı 813 manat olacaq. Amma mən düşünürəm ki, 813 manat ola bilər müəyyən bir təbəqənin. Amma istənilən halda 2023-cü ildə də elə Azərbaycanda 250-300 manata yaşayan insanların həcmi sayı 10 milyonun bir 30-25-30% yanı civarda qalacaq. Razi bəy, bayaq dediniz ki, mən hansısa deputatın bunu əsaslandırılmasıyla bağlı xəbərim yoxdur. Yəni, ola bilməz dediniz belə bir şey. Amma deputat həmkarınız Eldar Quliyev həmin benzinin qiyməti qaldırılan günü qeyd etdi ki, 15 qəpik artımla heç kim kasıblanmaz. Amma bu dövlətin digər xərclərini ödəyər. Eyni zamanda da dövlətin gücündən, qüdrətindən danışır. Yəni, dövlətimiz güclüdür, qüdrətlidir, lap yaxşı. Hər bir vətəndaş da dövlətinin güclü, qüdrətli olmasını arzulayır. Amma 15 qəpiklə heç nə olmaz deməyin əsası var mı? Çünki özünüz də qeyd etdiniz ki, bütün sahələrə təsir edir benzin artımı. Bu cür deputatlarımızın fikirləri doğrudur mu? Bunları millətin vəkili hesab etmək olar mı o zaman? Biləsinizmə, indi bunu nə ilə əsaslandırırlar? Demək, düşünürlər ki, 15 qəpik qalxdı və bu Azərbaycan xalqının həyatına təsir etməyəcək. Nəyə görə düşünürlər bunu deyirlər? Çünki düşünürlər ki, 95 və 95 markalı benzindən ancaq orta səviyyənin insanları istifadə edir. Yəni, o benzindən istifadə edir. Yəni, kasıb insanlar ya səliyarka işlədir, ya 92 markalı benzin işlədir. Amma məsələ burasındadır ki, benzinin qiyməti hələ Tarif Şurası tərəfindən deyilməmişdən öncə qiymətlər qalxdı. Və o qiymətlər qalxanda birbaşa o kasıb təbəqənin cibinə vurur. Birbaşa ona zərbələr indirilir. Ola bilsin ki, o kasıb insan indi 92 benzini yerə tökəcək, onun benzinə təsir etməyəcək. Amma özür istəyir, 92 istifadə edənlər onun keyfətsiz olduğunu deyirlər və əksəriyyət 95 istifadə edir. Əlbəttə ki, yox, bilirsinizmə, indi mən sizə deyim, təbii ki, 92-ni istifadə edir, oradan 5-10 manat indi ayda bir deyək ki, 50 manat önə düşür. Amma 2 aydan sonra maşından yazıq gətirib 500-600 manat təmirinə pul xərcləməli olur. Təbii ki, amma 95 markalı benzin töksəydi ki, onun pulu da cibində qalardı. Maşını daranqilitə dönməzdi, motoru gündə tökməzdi, ildə bir dəfə motoru tökməzdi. Başqa-başqa maşının cihazları, avadanlıqları sıradan çıxmazdı. Bu il, bilirsiniz nəyə görə deyirlər, 15 qəpik artdı, bu insanlara təsir etməyəcək. Çünki o, orta təbəqəni nəzərdə tuturlar. Yanvar, avqust ayında Azərbaycana 56.361 ədəd avtomobil idxal olundu. Və o 56.361 ədəd avtomobilə 572 milyon manat pul xərclənib. Böyük məbləğdir. Və bunu düşünürlər ki, əgər Azərbaycanın demək insanları 56.361 avtomobil idxal edibsə, bu qədər yarım milyarddan çox pul xərcləyibsə, demək ki, insanların vəziyyəti o qədər də pis deyil. Məsələ burasındadır ki, nəyə nəzər almaq lazımdır? Bir ailə var,
yaxşı vəziyyəti var. 6 nəfər ailə üzvü var. 6 nəfər ailə üzvünün hərəsində 2-3 cür maşını var. Azərbaycanda evlər tikilir. Eyni adamlar alır o mənzilləri. Biri 5-ini alır, 10-unu alır, verir, icariyə verir. İş adamı da tutar ki, ya pul qazanır Rusiyada yaşayan Azərbaycanlıdır, Türkiyədə yaşayan Azərbaycanlıdır. Gəlir Azərbaycanda 10 mənzil alır və onu kirayəyə verir. Və yaxud gedir villaları alır, gedir səfirliklərə icariyə verir. Yəni əslində tikilən evlər də, alınan maşınlar da eyni adamlar arasında dövr edir. Onun dediyimiz o 30-40% kasıblıq həddində yaşayan insan var. Bunlara dəxli yoxdur. Onlar tamam başqa təbəqədir, başqa həyat sürürlər. Bu tərəfdə isə tamamən başqa bir həyat var. Yəni təbəqələşmə o qədər böyüyüb ki. Bayaq mən dedim, hələ 2023-cü ildə Azərbaycanda orta əmək haqqı 813-ə çıxacaq. Amma o insanların həyatına təsir etməyəcək ki, yenə də o müəyyən orta təbəqəyə təsir edəcək. Amma söhbət burada biz ədalətli cəmiyyət qurmaq istəyiriksə, biz insanlara sosial dövlət olduğumuzu göstərmək istəyiriksə, məhz 30% əhali var ki, kasıblıq həddində yaşayır, işsizdir, savadsızdır. Kənd yerlərində, şəhər yerlərində, müxtəlif o gecə qondularında, Bakının bu ən belə baxımsız yerlərində yaşayan hali var. Onların həyat səviyyəsini qaldırmasaq, Azərbaycanda sosial ədalət ola bilməyəcək. Azərbaycanda hər bir mahallaşma onların vəziyyətini daha da çətinləşdirəcək, onları daha da kasıblaşdıracaq və onları dövlətdən daha çox narazı salacaq və onları mən qınaya bilmərəm. Razi bəy, SOKA bu mahallaşmanın söz gedən benzin növlərinin qiymətinin qaldırılmasını mənbə ölkədəki qiymət artımı ilə əlaqələndirib. Amma siz də yəqin bilirsiniz, məlumatlısınız ki, Azərbaycanın ixraz etdiyi neftin qiyməti də qalxıb 74 dollar keçib, qazın qiyməti 844 dollar idi dünən səhər günü. Yəni, dünya bazar qiymətlərində bu məhsulların qiyməti də yüksəkdir. Ola bilər ki, əsas gətirərlər ki, bunlar əvvəlki müqavilə ilə tənzimlənən qiymətlər əvvəlki qiymətlərdir. O zaman bizim idxal etdiyimiz həmin bu benzin növləri də əvvəlki qiymətlərlə olmalı deyilmi ki, bunlar mənbə ölkədəki qiymət artımı ilə əlaqələndirirlər? Yəni bunlar onunla əlaqələndirir ki, dünya bazarında Azərbaycanın özündə 95 və 98 istehsal olunmuş. Azərbaycan bunu dünya bazarından alır, idxal edir bura. Orada isə o qiymətlər qalxıb. Mən onun üçün deyirdim ki, axı bizim neft ölkəsi, neft imarı zavodumuz var. 6,3 milyard Türkiyənin sar zavoduna yatırmışıq. İndi hal-hazırda burada 2 milyarda yaxın Heydər Əliyev adına neft ayırma zavoduna pul ayrılıb, ora yatırılır. Amma hələ də biz neft istehsal edən bir ölkə, özü də dünyada fərq edir ki, dünyada ilk nefti biz çıxarmışıq. Fərq edir ki, dünyada ilk qoyunu biz qazmışıq və bir heybətdə ona heykəl də qoymuşuq, muzey də yaratmışıq. Başına bir qırmızı ip də bağlamışıq. Amma bax, o sual yaradır ki, bax, bizdə o sual yaradır. Bizdə o bir həyəcan yaradır ki, nəyə görə dünyanın ilk neft ölkəsi, fərq etdiyimiz bir ölkə, fərq etdiyimiz ki, neftimiz, qazımız var. Və bu bir əsr yarımda biz hələ də özümüzü neft məhsulları ilə təmin edə bilmirik. Bu necə yanaşma olub? Və onun məsuliyyəti o işə məsuliyyət daşıyan, o işə cavabdehliyi daşıyan şəxslərdədir. Zamanı ilə başlara qarşı boğurlamağa, dağıtmağa, o layihələrə ki, o layihələrdən haradan atqat ala bilərlər, layihələri şişirdiblər, böyük-böyük layihələr olub şişirdiblər 3-4 dəfə və ondan sonra o layihələr əmələ gəlməyib. Çünki aparıb kimin qarşısına qoysan ki, bu layihəyə 20 milyard lazımdır, 10 milyard lazımdır, əlbəttə ki, bunu imtina edəcəklər. Heydər Əliyev adına neft ayırma zavoduna ilkin olaraq bilirsinizmi, 3-4 milyard euro pul hesablamışdılar onun yenidən qurulmasına. Sonradan dedilər ki, yaxşı, bunu 1,6 milyarda da edə bilər. Görün, bir layihədən 2-3 milyard dollar oğurlamağa qalxmaq olar. Yəni, bunu bu şəkildə şirtmək olar. Dünyanın nə çox ölkələri var, nə çox avadanlıqları var. Get ucuzunu tap, get ucuz bir patriyat çıxı tap ki, gətir ki, ancaq və ancaq. Layihəni elə bil ki, dövlətin büdcəsi bunlar üçün, bilmirəm nədir, özlərini şəxsən mülakə edib verirlər, pul ayrılsın, aparırlar, verirlər birinə 20-30% xərcləyirlər orada, qalanlarını da dağıdırlar, özlərinə hər cür şərait qururlar. Bu günləri mən elə
adamlar var, mən hərdən birdən görürəm də. Mən qeyri-qanuni yollarla, qeyri-qanuni yollarla milyardlarla pul qazanıblar. Hansı ki o pullar Azərbaycanın büdcəsinə gedə bilərdi. O milyardlar Azərbaycan əhalisinin sosial rifahına xərclənə bilərdi. Və o layihələrin nəticəsində bir çox layihələr dayandırılıb. Nəyə görə biz bugün hələ 2023-cü ili gözləməliyik ki, 95-98 markalı neft benzini bizim neft zavodunda istehsal olunacaq? Nəyə görə biz onu əvvəlcədən edə bilməzdik? Hamısı nəyə görə? Rüşvət xorluğa, şişirtmələrə görə, büdcə silinmələrinə görə. Bütün bunların hamısının günahkarı bahisliyi bu əməllərdir. Dediyiniz, bak bu dövlət büdcəsinin talanması, uğurlanmasını siz bir deputat olaraq görürsünüz. Bunu dövlət rəhbərliyi də görür. Özü də dövlət rəhbərliyi bu günlərdə Cəlilabad rayonunun və Şəmkir rayonunun icra başçılarını video formatda qəbul edərkən ölkədə korrupsiyadan, rüşvətxorluqdan çox ciddi şəkildə narazılığını ifadə etdi. Bu sokağın başında duranların da bu korrupsiyanın da hansı kimlərin taladığını da hər kəs görür. Mətbuatda da bu barədə dəfələrlə müzakirələr gedir. Bu halda niyə qarşısını alacaq bir ciddi tədbirlər görür? Şəmo bəy, hal-hazırda söhbət bundan gedir. İndi artıq demək olar ki, məsələn, mənim yadıma gələn özüm şahidlik etdiyim olar ki, 3-4 ildir o uğurlanmalar 3-4 dəfə azalıb. Bəs nədən? Bütün o strukturlardan, hamısından milyardlarla vəsait büdcəyə daxil olmağa başladı. Qarşısalandı şirtmələrin. Məsələ burasındadır ki, zamanı ilə ki, bu qədər böyük bir bəlalar törədiblər, onun ziyanını bugün çəkirik. Hələ ən azı 5 ildə bundan sonra biz onun ziyanı çıxmaq olacaq. İndi o işlər gedir. Nəyə görə qaldı? Bələ 2023-cü ildə nefti marazavodunun tam olaraq 2025-ci ildə o bitəcək. Amma 2021-ci ildə bitməliydi. Bilirsiniz niyə? Çünki ona o qədər pişirdilmiş büdcə verilmişdi. Prezident təsdiq eləmirdi. Çox bahadır. Onda təzə zavod tikəkdir. Köhnə zavodun modernizasiya olunmasına bu qədər pul xərcləyəcək. Gidir təzə zavod tikəkdir. Oldu sonradan ayrıdanlaşdırıldı, gətirildi, sarandı 1,6 milyard dollara. 4 milyarddan. Əvvəl də sizə deyirəm ki, 20 milyarda çatdırılmışdı neft və qaz emal zavodunun tikilməsi. Azərbaycanın büdcəsi o vaxt 18-19 milyard idi. Bəs bu cür yanaşma ilə indi buna görə də bəli cəzalandırılmalıdır. Buna görə indi araşdırılmalar aparılmalıdır. Bilirsiniz ki, prezidentin sərəncamı ilə Sokara da yeni bir, yəni Sokarda da holdingin tərkibinə verildi. Artıq orada müşahidə şurası var. İnvestisiya holdingi. Bəli, investisiya holdinginə verildi. Bir çox dövlət müəssisələri investisiya holdinginə verildi. Məhz o xərcləmələrə nəzarət eləmək üçün ki, birbaşa, yəni hər bir məsələyə görə hesabat verilsin, bir neçə nəfərin ən azından əlindən keçsin. Yəni birbaşa Sokar yox, Sokar verir investisiya holdinginə, investisiya holdingi baş nazirliklə, nazirlər kabineti ilə, nazirlər kabineti də birbaşa yəqin ki, cənab prezident də bütün bunları müzakirə edir artıq. Yəni burada uğurlanma və silinmə halları biraz minimuma indirilir. Razi bəy, bilirsiniz ki, 15 sentyabr Bakının erməni bolşevik işğalından azad olunduğu gündür. Həmin bu benzin qiymətinin qaldırılması da bugünə təsadüf etdi. Bəlkə bilmirəm, diqqət etdinizmi, sosial şəbəkələrdə etiraz edən insanlar buna bu cür şərhlər verdilər ki, bugün qiymətləri qaldıranların qanı qarışıqdır, Bakının işğaldan azad edilməsini həzm edə bilmirlər. Ona görə qiyməti azığa qaldırırlar. Yəni sizin fikrinizcə də bu qanı qarışıqlıq söhbətinin burada bir məntiqi var mı? İnsanların yəni, bu cür ifadə etmələrini? Vətəndaşlarımızın retorik yanaşmasıdır. İçində olan o əsəbin, gərginliyin, psixoloji vəziyyətinin bayra çıxarılması mexanizmidir. Amma təbii ki, bu təsadüf də ola bilər və mən o qərarı verən insanların da inanmıram ki, çoxunun heç başının da vaxtı erməni Bolşevik işğalından azad olunmasından çoxunun heç xəbəri var. Xəbərləri var, amma sırf bilsinlər ki, həmin günü bu olub, heç onu bəlkə də nəzərə də almırlar. Heç onlar üçün o önəmli də deyil, açığını sizə deyim. Yəni, bir çoxlar üçün heç önəmli də deyil. Gidib elə bir çoxlarından soruşsan ki, o vaxtda Osmanlı qoşunlarının Qafqaz İslam ordusunun başında dayanan paşanın adı nədir? Mən sizə deyim ki, 60-70% onun adını da bilməyəcək.
heç bilməyəcəklər ki, o vaxtı Bakının paytaxtı hara idi, haradan hara köçürüldü. Onu bəziləri biləcək, bəziləri bilməyəcək. Yəni belə çıxır ki, heç milli olmayan adamlardır, bilmədiklərini. Onu bilmək millilikdən getmir. İndi nəyisə əzbərləmək milli olmaqdan məsələ getmir. Qoy kimsə savadsız olsun, qoy kimsə ki, onu bilməsin də. Heç o eyib də deyil onu bilməməyi. Amma qoy vətənpərvər olsun, qoy vətənini sevsin, millətini sevsin. Millətinin o, ən o, deyək ki, o gecə qonduğunda yaşayanını da sevsin. Qoy o kəndində uçuq bir damxada yaşayanını da sevsin. Öz xalqındır sənin bu. Hər kəs bir uçuq damxadan çıxır. Hər bir kəs əzab-əziyyətlə böyüyən insanlar da var. Bəzən mən, bilirsinizmi, bəzən o əzab-əziyyət içərisində böyüyən, bir tikə çörəklə böyüyən, ata-anasının halal əməyi ilə böyüyən bir çox insanların sonradan vəzifəyə girəndə başqa sənə çevrilməsinə şahid oluram. Və siz indi araşdırın, görün, o ən çox bugün o oğurluq eləyən, ən çox zülm eləyən, ən çox belə bax o milli hisslərdən uzaq insanlar bilirsinizmi? Vaxtı ilə ən kasıb ailələrdən çıxan insanlardır. Necə olur ki, sən o cür çıxırsan, o cür insanların içindən çıxarsan və gələsən, əlin çörəyə çatar. Çörəyə çıxandan sonra artıq sən keçmişini unudasan, o bir tikə çörəyə unudasan, ətrafına ac qalan, susuz qalan o insanları unudasan. Bax, buna bu mənim üçün çox dözülməz bir psixoloji durum yaradır. Razi bəy, bayaq siz də qeyd etdiniz, çörəyin də qiyməti qalxıb bildiyimiz kimi. Ancaq çörəyin qiyməti qalxandan sonra Nazirlər Kabineti deməli bu ilin 16 fevral tarixli 37 nömrəli qərarında dəyişiklik etdi. Un istehsalçılarına dövlətin subsidiya verəcəyini açıqladı. Belə bir dəyişiklikdə bu cür ifadə olunur. Ancaq bu dəyişikliyi hökumət yönlü ekspertlər çörəyin bahalaşmayacağı üçün əsas verirlər. Müstəqil ekspertlər isə Nazirlər Kabinetinin bu qərarından sonra da yəni qərarının heç bir təsir etməyəcəyini deyirlər, çörəyin qiymətinin bahalaşacağını deyirlər. Sizcə bu çörəyin qiyməti qalxacaq mı? Bu, bilirsiniz ki, insanlarımız üçün çox vacib bir amildir. Çörək daha çox istifadə olunan ərzaqdır. Təbii ki, çörək insanlarımız üçün hava və su qədər mühümdür. Çörəyin qiymətinin bahalaşması, dediyiniz o 25-30% kasıblıq həddində yaşayan insanlar onları öldürmə yanlarına gəlir. Çünki ya tısbağanı arxası üstə çevirir, ya öldür. Eyni anlama gəlir. Və mən bilirəm ki, hal-hazırda hökumətin mövqeyi bundan ibarətdir ki, çörəyin bahalaşmasına heç vəcihlə yol vermək olmaz. Və mən gözləyirəm, istəyirəm ki, hökumət bununla bağlı təcili addımlar atsın ki, çörək istehsalı ilə məşğul olan insanlar çörəyin qiymətini bahalaşdırmağa qalxmasınlar. Çünki onlar bir biznesimin bir sahibkar çörək qazanmaq istəyir. O da pul qazanmaq istəyir. Sahibkara demək olmaz ki, sən qazanc götürmə və istehsalla məşğul ol. Onun üçün də o çörək istehsalçılarına, un idxalçılarına elə bir şərait yaratmaq lazımdır ki, elə bir vergi şəraiti yaratmaq lazımdır ki, onlar həm özləri qazansınlar, həm də ki, insanlara gücləri çatan qiymətdə, insanların gücü çatacağı qiymətdə çörək məhsullarını təqdim edə bilsinlər. İndi o idxal rüsumundan azad edirlər və bir çox qərarlar qəbul olunur. Mənə belə gəlir ki, belə çıxır ki, bunlar da demək o çörəyin qiymətinin bahalaşmasının qarşısını ala bilmir. Onun üçün digər o çörək istehsalçılarına daha ciddi güzəşlərin də edilməsinə ehtiyac var. Lazım gələrsə, qoy dövlət onlara subsidiya versin, amma çörək qiymətinin qalması olmaz. Çünki Azərbaycan əhalisi var, aylardan ət yağ tapmır, elə yavan çörəklə dolanır. Yəni bu çörək insan doyum hiss eləmək üçün ki, mən doymuşam, bir pütöv çörəyi yeyir ki, tək ki, mən hiss eləyim ki, mən doymuşam. Onun üçün də o sonuncu onun ümidi olan çörəyi də onun əlindən bahalaşdırmaqla almaq olmaz. Bu dözülməz bir hala çevirir və düşünürəm ki, hökumət bununla bağlı ciddi qərar qəbul etməlidir və edəcək. Çünki başqa cür yolu da yoxdur. Çünki insanlara qarşı bu addımı atmaq olmaz. Bu ən böyük sosial sifarişdir. İnanıram və istəyirəm ki, hökumət bununla bağlı ciddi tədbirlər görsün və əhaliyə də bununla bağlı məlumat versin.
Razi Bey, son olarak bir şeylə diqqətinizə çatdım. Bu bahalaşmadan sonra mən diqqət edirəm, bu 2-3 gün ərzində bəzi insanlar sosial şəbəkələrdə miting çağırışları edirlər. Bizə lazımdır ki, dövlətimiz Qarabağa görə xarici təzyiqlərlə üzləşdiyi bir vaxtda daxildə bu cür lazım olmayan bir uyğunsuz siyasət yürüdək, sosial sifarişi, sosial belə deyək, böhranı yaxınlaşdıraq. Bu cür siyasət yürüdülməsi doğrudur mu? Təbii ki, yox. Mən hesab edirəm ki, bugün Azərbaycanda xeyli narazılıq var. Və bu narazılıq bir gün bir qığılcıma da çevrilə bilər. Bu narazılıq bir gün problemləri də yarada bilər. Bu narazılıq ölkəmizə xaosa sürükləyə bilər. Və mən hesab edirəm ki, Azərbaycan xalqı bu Qarabağda baş verən o işğalda olan ərazilərin işğaldan azad olunmasından sonra tamamilə başqa bir bayram əhvalı ruhiyyəsinə yükləndi. Dövlət başçısına hazır ki, Prezident İlham Əliyevin reytingi gəldi, az qala çatdı 100%, yəni o müharibə dövründə. Yəni, və insanlar da doğrudan da çox böyük bir inamla, həvəslə hər bir kəs dövlətin yanında dayandı. Və bir çox insanların gözləntisi bu idi ki, insanlı Qarabağdakı vəziyyət dəyişdiyi kimi insanlarımızın da həyatında müsbət dəyişikliklər olacaq. Bəli, çox iyi. Açığını mən sizə deyim ki, prezident də bunu bilməmişdi. Özünüz bilirsiniz ki, prezident artıq özü bəzi insana da məktubları götürdü və s. Və özü dili ilə dedi ki, bütün o dövlət orqanları prezidentə yalan məlumatları verirlər. Yalan statistika verirlər. Yalandan vədlər verirlər. Yalan məlumatları ötürürlər ki, xalq yaxşıdır, xalq yaxşı yaşayır, problem yoxdur. Bu belədir. Və prezident də gördü ki, gedib bir zavod açıb, fabrik açıb, bir açılış edib, bir aydan sonra həmin zavod fabrik bağlanıb. Bugün də eyni sistem davam edir. Bilirsiniz ki, bu günlərə əgər hesablanıb və mən elə bunu sizin tribunadan deyirəm, qoy prezidentin köməkçiləri prezidentə məlumat versinlər, prezidentə çatdırsınlar ki, prezident bir qərar versin ki, bugünə qədər onun açdığı zavod və fabriklər açılış elədiyi bütün obyektlərin siyahısı çağırılsın, nə qədəri dayanıb, nə qədəri hansı güclə işləyir, nə qədərinə açılış zamanı prezidentə deyilmişdir ki, bugün burada 200 nəfər işləyir və yaxın bir il ərzində işçi sayını 300-ə, 500-ə, 1000-ə, 2000-ə, 10000-ə çatdıracaq. Onlarla bağlı hamısı mətbuatdan götürülsün, o məlumatlar araşdırılsın və prezidentin qabağına bir məlumat qoyulsun. Və mən sizə deyirəm ki, görünəcək ki, acınacaqlı bir vəziyyətdir. Görünəcək ki, bir zavodda 2-3 nəfər açılışını eləyiblər. Görünəcək ki, bir zavodda 200 nəfər idisə, bugün orada heç 50 nəfər işləmir. Görünəcək ki, o zavodların 50-60% bağlanıb. Bu belədir. Niyə? Çünki Azərbaycanda hələ bu gündə mən deməzdim ki, azad biznes var. Azad iş qurmaq üçün azad imkanlar yaradılıb. Bugün də iş adamlarından rüşvət istənilir. Bugün də iş adamlarına şərait yaradılmır. Bugün də iş adamları incidilir. Və bugün də Azərbaycana sərmayə qoymaq istəyən yüzlərlə insanlar bugün də risk edib Azərbaycana sərmayə qoymur. Əgər onlar üçün uzun müddətli zəmanət verilərsə və bu əsaslandırılarsa, şəxsən mən Azərbaycana güclü 10-15 investor gətirə bilərəm, sərmayəçi gətirə bilərəm. Amma mən bugün onlara özüm də zəmanət durub deyə bilmirəm ki, gəl buraya investisiya qoy. Çünki bilmirəm ki, 2 ildən sonra onun biznesi ilə nə baş verəcək, ona nə cür incidəcəklər, o bura pul qoyduğuna görə peşman olacaqmı? Prezident özü də bu son çıxışında qeyd etdi ki, sahibkarlardan pay alırlar, rüşvət alırlar. Hansı ki, o sahibkarlara şərait yaradırmalı. Ben bunu unutmuşdum, açıq unutmuşdum. Doğrudan da prezidentin çıxışında belə bir o iki icra başçısını qəbul edən zaman dedi ki, bugün də hələ iş adamlarından rüşvət istəyirlər. Yəni, dövlətin birinci şəxsi, prezident bunu deyirsə, artıq siz görün, nə boyda bir problem var. Və belə bir vəziyyətdə hansı iş yerinin açılmasından söhbət gedər, hansı fabrikə zavodların açılmasından söhbət gedə bilər. Bugün Azərbaycanda elə bir şərait yaradılmalıdır ki, xarici sərmayəçilər gəlib bura pul yatırmaq istəsinlər. Amma bura nə qədər pul yatırmaq istəyən var? Yatırmaq istəyənlərin sayı çox azdır. Çünki gələcəyə inamları yoxdur.
Doğrudan da yoktu. Çünkü incidirirler. Bugün gelir her bir kez vəzifler, ben size indi bir məsələn de deyim, ben onu bir tamamlayabilmedim. Niye o zavod fabrikler bağlanır? Çünkü onların hamısının arkasında bir məmur kütləsi var, bir məmur var. Onun puluyla açır, getirir öz qohumundan, əqrabasından, getirir birini onun başına koyur, onun da başı içindən çıxmır. Gül kimi fabriki məhv eləyir, sındırır. Onun başına menedjer koymaq lazımdır. Və onun başında duran adam da deyir ki, yox, mən dediyim elə. Bizdə Azərbaycanda vəzifəli şəxslər belə düşünür də, mən hər şeyi bilirəm. Ona desən ki, gəlir məsələn görür ki, bir mebel düzəldirlər, deyir bunu burası belirlə. Yox, bunun ayağını çox uzad eləmişsən, bunu biraz qısa elə. Deyir ki, bu gül, yox, o niyə solub belə, onun dibindən də çoxlu sütük. Deyir, yox, o müəllim olmaz, onun dibində məsələn bir aparat qoymuşuq, o göstərir ki, onun rütubəti nə qədərdir. Deyir, sənə dedim, tökürəm, bilmirsən, mən hər şeyi bilirəm, onun dibindən çoxlu sütük. Sıbatlı ağac quruyur. Deyir, bunu sök, başqa bir rəngdə bura qoy. Düşünmür ki, burada divarda şəkillər asılıb, onun ritminə uyğun, onun rənginə uyğun da bu divanlar qoyulub və bu biraz sarı rəngdə qoyulub. Deyir, bunu indi də qırmızı elə. Heç kim də qorxusuna ona deyə bilmir ki, ay balam, bunu niyə bel etməliyik? Yatırırlar Bakıda, elə bəzən ağaclar əkirdilər ki, yaşıllıq üçün hamısı qurudu getdi. Niyə? Bakıda yağış yağmır, su yoxdur. Yəni, bilirsinizmi? Bütün bunların hamısı vəzifədə duran şəxs elə hesab edir ki, bu əstəğfurullah Allahdır, bu hər şeyi bilir. Bu hər şeyi yatıb yuxusunda görüb düzgündür. Bunu belə elə, bunu belə elə, bu biznesi belə elə, sən suvarmanı belə aparmalısan, pambığı belə əkməlisən, kosmosa belə uçmalısan, suyu belə içməlisən, bu dərmanı belə atmalısan. Əvvəla sən kimsən? Sən bir sahə üzrə mütəxəssis ola bilərsən, əgər varsansa. Amma sən hər şeyə mız qoymağa, hər şeyə qarışmağa sənə nə ixtiyarın var? Bax, bu şəkildə eləyib bu ölkəni xaraba qoydular. Amma başqa dünyanın ölkələrində həftədə bütün nazirlər də, vəzifəli şəxslər də, hansı ki dövlət, dövlətçilik xalq arasında məsuliyyət daşıyırlar, onlara təlimlər keçirlər. Onlara özlərinə aparmaqla bağlı, bilikləri ilə bağlı, aparatıq işləri ilə bağlı, özlərinə bacarılı müşavirlər, məsləhətçilər götürürlər. Onlar onlara məsləhət verir. Azərbaycanda bütün bu balans pozulub, bu sinergiya, bu sinerji, birlik yoxdur. Olmadıqca da bu cür problemləri yaşayan bir şimal olacaq. Çox sağ olun, Əziz bəy, təşəkkür edirəm. Sağ olun.